Mümin çox zəif olmaz. Mümin izzətli olur. Zəif olmaz ki. Din bunun üçün gəlib məni izzətli və əzəmətli eləsin. Hörmətli eləsin, saygılı eləsin. Fəla təhinu. Bu qədər süsləşməsən. Narahat olma. Narahat olma. Əntumul ələvna. Siz uca insanlarsınız. Qədər zəif görmə. Əntumul ələvna. Ucasan sən. Niyə mən ucayam ya Rəbbəl aləmə? Vallahi mən səndənəm. Səndənə ona görə uca aldım sənə. Elə bir bax, yenə sual yaranı fikir ver. Allah, sən niyə məndənsən ki? Niyə məndənsən də sən? Cavaba ayənin davamıdır. وَلَنْ يَتِرَكُمْ اَعْمَالَكُمْ Çünki yaxşı əməllərin yiyəsiz ona görə. İmanınız var ona görə. İmanınız var mənsiz nənəm. Mənsiz nənəm ucasız. Ucasızsa narahat olmayın.